əlik vanə ahigələr Miladda mən çarmıxa məftun rahibələr Sarışı sarı gəlin sarı gələr Yuxudan vahimələr kim uzanan saniyələr Sınanmayələr xatirada akrabatın Bəxti düz gətirməyən kəllədə çakra batır Kəlləy bal qabağın kəllə qadı İmzatır vəsifəsəyə şeytanın advokatı Heyvanıq biz Fil dişindən filəykəli düzəldən heyvanıq biz Evində qırmızı kitaba düşən müqəvvələr Heyvanı qorumaqdan danışırdı zeyxanım siz wow.